Azərbaycan Respublikası Silahlı Qüvvələrinin yaranmasının 103 ili münasibəti ilə İstanbulda Diasporla İş Üzrə Dövlət Komitəsinin təşkilatçılığı ilə tədbir keçirilib. Tədbirdə 44 günlük vətən müharibəsində yaralanan və Türkiyədə müalicə edilən qazilər, Türkiyədə təhsil alan Azərbaycan Silahlı Qüvvələrinin zabitləri və dünyanın müxtəlif ölkələrində fəaliyyət göstərən koordinasiya şuralarının və Azərbaycan evlərinin nümayəndələri iştirak edib. Silahlı Qüvvələr gününə həsr edilən tədbirdə Azərbaycan Diasporla İş Üzrə Dövlət Komitəsinin sədri Fuad Muradov, Türkiyə millət vəkilləri Şamil Ayrım, Tələt Canpolad, Türkiyə Müdafiə Universitetinin prorektoru və yüksək hərbi rütbəli şəxslər qatılıb. Silahlı Qüvvələrin yaranmasının 103-cü il dönümü münasibəti ilə təşkil edilən mərasimdə Azərbaycan Silahlı Qüvvələrinin 4 zabitinə yeni hərbi rütbələr təqdim edilib. Türkiyədə hərbi təhsil alan Azər Abdullayev və Polkovnik Leytinant, Beyrə İskəndərova Mayor, Səbuhi Sərdarova 2-ci dərəcəli Kapitan, Elvin Əsanova isə Mayor rütbələri təqdim olunub. Zaten Azerbaycan şu sırada Karabağ'da gösterdi bunu.